Boşanmaq istəyirəm videolarına artıq bu video ilə yekun vururuq. Bunlar bir obraz idi. Şirin xanım savadlı klinik psixoloq olaraq bu obrazlarda iştirak etdi. Məqsədimiz kütləvi boşanmanın qarşısına keçmək, xalqımızı, millətimizi daha gözəl ailə həyatına dəvət etmək idi. Sərfə yol verən qadınlarımızın islah olunması, kişilərimizin daha da maariflənməsi üçün çəkilmişdi bu videolar və onların yekunu olaraq bu gün axşam 21:00-da Boşanmaq istəyirəm. Nə edim adında seminar təşkil etmişəm. Zoom üzərində olacaq onlayn şəkildə. Hər kəs iştirak edə bilər və mütləq iştirak edin. Ailə həyatınızı daha da sağlamlaşdırmaq üçün 12 mindən çox ailə ilə işləmiş, həyatının 18 ilini psixologiya elminə həsr etmiş bir insanın təcrübə və biliklərindən gözəl formada yararlanın. Mən isə bu istiqamətdə işləri daha da yüksək səviyyəyə gətirmək qərarına verdim. Sentyabr ayında Evlənmə adında milli evlilik proqramının ilk kitabını sizlərə təqdim edəcəm. Bizi izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm və izləməyə də davam edin. Çünki niyyətimiz həm Allaha, həm də hər kəsə bəllidir. Millətimizin, ailələrimizin daha da gözəl həyat yaşamasını arzulayırıq və bu istiqamətdə də fəaliyyətimizi davam etdirəcəyik. Hər birinizə axşamkı seminarda gözləyirik. Özünüzə yaxşı baxın. Gözəl günlərdə görüşərik.